Azerbaycan'da bu defa halk kalsa inanmıyorum sana. O kütlenin karşısında hiç kim tabletir. İnsanlar artık dözə bilmirlər. Övladı ondan yemək istəyir, amma o ala bilmir. Bu sözləri Kanal 13-ə müsahibəsində Milli Şuranın üzvü, kənd təsərrüfatı üzrə ekspert Vahid Məhərrəmli deyib. Ekspert ölkənin bu ağır vəziyyətində hakimiyyətdə olanların kef içində olduğunu bildirib. Bu hakimiyyətin xalqdan xəbəri yoxdur deyə Vahid Məhərrəmli əlavə edib. O qədər harınlayıblar ki, Bunlar ne baş vereceğini anlayabilmiyor. Bunlar düşünür ki bu halkların istediği gibi davranma olur. Halkı sıkmak lazımdır, ezmek lazımdır, korkutmak lazımdır ki halk sakitçe otursun yerinde. Bunlar da hakimiyette ömrünü uzatsınlar, istediklerini etsinler, korrupsiyle meşgul olsunlar, uğurlukla meşgul olsunlar. Bilin. Ele de onunla da meşgul olur. Ama halk komisyonu değil. Artık evvelki kimi değil. Bakın şimdi sırayet eləcək yani deyirsiniz. Deməli, Qazaxıstanda baxın hadisələrə. İndiyə ki belə kütlə olmuşdu. Xatır olmuyor. Əvvəl hadisələr olmuşdu bu qədər kütlə. 3 nəfər, 5 nəfər. Bəli, bu qədər kütlə olmamışdı. Azərbaycanda bu dəfə xalq qalsa, inanmıram sizə. O kütlənin qarşısında heç kim tablet olmayacaq. Lap bunların o Rus qardaşları da gəlib burada, deməli silahla başın üstündə dursa da, yenə onun qarşısına ala bilməyəcək. İnsanlar yığılıb boğazaq. İnsanlar boğaza yığılır. Artık döze bilmirler. Evladı çörek istiyor, o çörek alabilir. Evladı yemek istiyor, o yemeği verebilir. Evladı hastadır, derman lazımdır, o derman alabilir. Atası, anası demeli, derman istiyor, oğul derman alabilir. Özde dermanı daha çok kim alır bilirsiniz mi? Kasıp adamlar. Ona göre ki onlar gidalanabilmeyin. Sağlamlığının keşinde durabilmeyirler. Vaxtı vaxtında həkimə gelip belki pul vermək lazımdır, onu verebilmeyirler. Ve yığılıb indi ağır vəziyyətdədirlər. İndi de pulları yok. Həm kasıb, həm koca. Həm də xəstə. Evlad pis vəziyyətdə. Dərman almalı, uşağına evlad deməli çörək almalıdır, atasına dərman almalıdır. Ağır bir vəziyyətdir ölkədə. Ölkədə çox ağır bir vəziyyətdir. Ve bunlar da keyfdə. Bunların halkta haberi yoktur. Bunların bu halkta haberi yok. Polise umut olurlar. Polisin dubinkasından ümit olurlar ki dubinkayla bu ahali sakitleştirecek. Bu dubinka bir vah. Onların özünün başına diyecek. Bunu görmüyorlar. Bakın Saddam Hüseyin'in yanınıza gelip hansı vəziyyətdə çıkarttılar? Kanalizasiyada. Özde onu qəsdən salmışlar kanalizasiyası. Gizlən burada güya. Koşullar gidecek. Ondan sonra seni çıxardır, oparıb yenə həmin sarayda 30 duracaq, ölkəni idarə edəcək. O da girmişdi ora, ağıl yoxdur, ağıl o sözünü günə salmadı. Ve sonra onu kanalizasiyadan çıxardığında şəkilini çəkdilər, paylarlar yanınıza gəlir. Bunu mənə görə göstərmirlər. Bunu ölkə başçılarına göstərirlər ki, adamı bu günə salarlar. Adamı bu formada alçaqlayarlar. Xalqını sevmək lazım. Xalqla hesablaşmaq lazım. Bilirsiniz? İndi Nazarbayevdir, indi Tokayevdir. Tokayev ondan da pispini salacaklar, ben buna eminim. Çünkü bu halkı birbaşa hayal edilir. Nazarbayev'in bir zərbə vurur. Rusları getirir, işgal edilir bu ölkədə. Ona göre de onları da pis günler gözüküyor. Ağıllanmak lazımdır. Ne baksa ağıllanmak lazımdır, dərk eləmək lazımdır. Bu dünyada biz ne yaparacağız? Gelin hesaplayalım, bu dünyada ne yaparacağız? Ve yalnız onu, o ne yaparacağızsa onu ehtiyat bir yere koyar. Ve günümüzü gözləyək. Qalan vaxtımızı bu xalqa sərf edək. Bu xalqın firavan yaşaması üçün, yaxşı yaşaması üçün, yaxşı təhsil almaq üçün, bu xalqın o dünya standartlarına, sivil dünya ölkələrinin standartına qaldırmaq haqqında düşünək. Tam əminəm, əgər bu xalqa imkan versələr, deməli, mane olmasalar, mən tam sizi əmin edirəm, Azərbaycan dünyanın bir milyar ölkəsi olur. Nəyə görə? Yaxşı yaşayışına görə. Ondan sonra Udemy səviyyəsinə görə, firavan yaşayışına görə, bizim əhali kimi, bizim xalq kimi, işgüzar ikinci bir millət tanıyor, ikinci bir xalq tanıyor. Mən uzun müddət Rusiyada işləmişim, Rusiyaya gələn Azərbaycanların, deyək ki, o fəaliyyətinlə məlumatlı olmuşam, onlar necə işləyirlər, hansı işi görürlər, təsəvvür edir. Deməli, qış 40 dərəcə maruz Moskvada, Azərbaycanlı o giydiği deyək ki paltonu çıxarır, bananı boruyur ki bananı suya qaparmasın.
onu satıb, pul edeyim, evladına uşaq pulu göndərəcək Azərbaycana. O formada işləyən bir millət, o formada deyək ki, özünü, ailəsini qoruyan bir xalqa, bunlar görür diban tutublar. Qisas alırlar.